Elmir bala, gül bala, nə dərsən? Yaxşısan? Allah can sağlığı versin. Böyük ağamını salamlayaq, Zahir əmini salamlayaq. Allah hamısına can sağlığı versin. Aladdin əmin duranları xeyraqlarla, telefonla danışıbdır. Çox razılığını bildiribdir. Elmir bala deyir, göz ağmaları çalandı, qəşək şırtıqlar çalıbdır. Göndərmişdim ona. Gündüz əmini salamlayaq, Gündüz əmin deyir ki, mən dedim ki, Elmir bala bahalılar açanlanacaqdır. Sağ olsunlar, Allah hamısının canına sağlıq versin, Salman babamızın, Zahir qardaşımızın, Vali Siyazəmini qardaşımızın. Hamısını çox istəyirik biz. Bizlərə dəstəkdirlər. Arada bir çox sözlər yazılır. Bir nəfər yazıbdı ki, bunların da işi gücü qutarırdı da. İşimiz, gücümüz elə mağara çalmaqdır. Dərs keçmək, böyüklərimizdən öyrənib, tələbələrlə bölüşmək. İşimiz, gücümüz qutarmıyıb. Elə işimiz, gücümüz budur, davam edəcəkdir. Əgər sənin işin gücün qutarırdısa, ora boş-boş kommentariya yazma. Gəl bura, Gəncə şəhərinə, Dəmir Yolçular Mədəniyyət Sarayına. Gəl, sana iş verək. İş verək, gör nə tər işləyəsən. Ya Allah, Elmir bala, gözəl bir temadır. Söz məndə səndə. Sizdə, ya Allahın adı. Thank you.
çok sağ ol. Sen bir tarzdan anlayamadın, bəli. Yani kim ne deyiz adresin deyən xeyri yoxdur bizə. Biz öz işimizin başındayız. Öz işimizi görürük. Kim ne istəyir, yaza bilər, deyə bilər. Ama Eldəniz müəllim heç avaq. Heç kimin sözündən, havasından düşmüyür. Allah havasından salmasın. Bəndə kimdir ki havasından salar? Bizi o cür kişilər, o cür sənətkarlar dəstəkləyir. Allah hamısının canına sağlıq versin. Ana Elmir bala. Yenə deyirəm, Eldəniz müəllimin yaşayış yeri Gəncə şəhəri. İş yerimiz, dəmir yolçular, mədəniyyət sarayının qapısı xalqının balalarının üzünə açıqdır. Biz hər zaman hazırıq xalqımızın balalarını. Öz böyüklərimizdən nə öyrənirsə onu öyrətmək, Elmir bala. Keçidə bilərsən.